insanın ruhunun qidalanması üçün Allah əsasən 3 mühüm obyekti insanın cismində qərar verib. Onlardan biri insanın qidalanması və danışdıqları, biri baxdığı gözüylə gördükləri, biri də dinlədikləridir. İnsan bir şey dinliyirsə, eğer dinlədiyi nədisə onunla təsirlənir. İmam Səccad əleyhissalam bu yerdə buyurur ki: "Və haqqus-səmi tənzihuhu an sema'il-qeybə." İnsanın qulağının insan üzərindəki haqqı onu giybəti dinləməkdən təmiz saxlayasan. İnsanın dinlədikləri insanın xasiyyətinə təsir eləyir. Ona görə İslam bu mövzunu diqqətli olun deyir. Əgər insanın dinlədiklərində mənəviyyat yoxdusa, onun gələcək həyata müdrük addımlarla atacağı dəyərlər yoxdusa, deməli insanın Gələcək həyatı darmadağın olacaq. Bu baxışdan bir valideynlərə xüsusi tapşırıq var. Övlad tərbiyəsində övlada dinlədəcəyiniz hər nə olursa olsun, ona mütləq diqqətli olun. Sonradan o övladın düzgün olmayan rəftarı ilə şikayətlənməyin. Çünki dinlədiklərimiz bizim psixoloji həyatımıza təsir eləyir, düşüncəmizə təsir eləyir və biz onun əsasında yavaş-yavaş həyatımızı qurmağa çalışırıq. Nədir qeybəti dinləməyin. Ümidlə dinləmə, eşitdiklərimiz nə olan bir şeydir, necə olan bir şeydir. Allah buyurur ki, mən sizi vəhyin vasitəsilə ayıldıram. Yəni səmadən gələn xəbərlərlə siz ayıq qala bilərsiniz. Bizim bu gün anladığımız, başa düşdüyümüz insan olmaq üçün bizə lazım olan dəyərlər ki var, əslində kök olaraq hardan nazil olub? İnsan özü özündən onu meydana itməyib ki. Həzzətəllahəssalam nəcül-vəlahdə İslam peyğəmbərinə kəsə verəndə göz yaşları ilə elə qəribə cümlələr səsləndirir, işlədir ki, onlardan biri də budur. Deyir: "Sənin vasitənlə samodan gələn xəbərlərin köçü çəsildi. Sənin vasitənlə göydən yerə nazil olan o ilahi ehcam dayandı sənin ölümün vasitəsi ilə." Allah buyurur innema unzirukum bilwahh Mən sizi vəhylə ayıldıram. Göydən gələn səmavi xəbərlərlə sizi ayıq saxlayıram. Ədalət yaxşıdımı? O göydən gəlib deyə yaxşıdır. İnsanlıq, mürvət, parallel hüquqa malik olmaq, bütün bunlar Allahdan bəşərə nazil olan hidayət qanunlarıdır. Və vəhyin içində dinləmə deyə bir hissəsi var, eşitmə deyə bir hissəsi var. Sonra ayənin arxasında buyurur: "Və la yasma'u summu ad-du'a", çarlar isə bunu eşidilir. Burada fiziki qüsuru olan karlıqdan söhbət getmir. Burda ruhun, qəlbin karlığından söhbət gedir. O qədər günah batlağında, çirkabında bulaşır insan ki, daha vəh deyə bir söz. Onun içindəki o ilahi enerjini eşidə bilmir. Odur ki, eşitdiklərimiz və dinlədiklərimiz çox böyük məsələdir. Açar sam uşağı Elə körpəlikdən, ağ varaq olduğu bir andan bu haram show musiqilərlə beynini dolduracaqsanssa, o sabah nə alim olar, nə həkim olar, nə insan olar. Onun həyatı əyləncədən başqa bir şey olmayacaq. Çünki dinlədikləri ilə həyatını quracaq. Çox mühüm bir məsələdir bular. Nəyi dinləyirik, necə dinləyirik? dinlədiklərimiz önəmli bir şeydir. Bu insanın qulağının insanın üzərindəki haqqıdır ki, İslam bunu bir fəlsəfi dünyada bizə açıqlayır. La yasma'u summu adaa izama yunzarun. Onları ayıldığımız zaman vəhyi vasitəsilə vahi bir cümlədir. Cümlə dinlənilir. Divara tək yazılmır ki cümlə. Kağıza yazılmır ki bu cümlə. Bu danışılır və dinliyirsən, bunu eşidirsən. Ələllə salam Əbəzərə deyir ki, izni məni muiz elə. Amirul Möminindir məni muiz elə. Əbəzər deyir ki, ya Amirul Möminim, mən kiməm ki, sizi də muiz eləyim? Biz nə öyrəniriksə sizdən öyrənirik. Orası elədir. Amma istəyirəm mənim də qulağım dinləmə, ilahi çalma dinləməsinin ibadəti ilə məşğul olsun. Bütün bir məsələdir. Dinlədiklərimiz. O da bəzi dünyada dövrədən bir sıra haram musiqilər İslam ona elə-belə hikmətsiz, səbəbsiz haram demir. Çünki insanın ruh evini darmadağan eləyir o musiqilər. O musiqilərin içərisində səslənən mənasız, boş, bihudə cümlələr. İnsanın həyatını və mənəviyyatını dağıdır. İslam ona görə deyir, olmaz onu dinləmək. Yoxsa İslam insanın rahatına, istirahətinə heç rəz zəhər qatan bir din deyil. Tam tərsində. İslam insanın rahatlığını, ruhunun istirahət elədiyi zaman görür deyə, ruha ləkə olan şeyləri qadağan eləyir. Onlardan da biri ruhun qəbul edici obyekti məsbah bizim bu qulaq dediyimiz balaca bir orqandan keçir. Özü balacadır, amma qoyacağı təsirlər olduqca böyükdür. Yaxşını dinlədiyin zaman nə əldə edirsən? Hədis işıqlarında biz buna baxmalıyıq. Ələysselam -əl -əl buyurur: "Mən ahsanul istim istimae." Hər kəs gözəlliyi dinləsə. Dinlədiyi şeylər gözəl təsir qoysa onun xasiyyətində, onun xarakterində, ruhunda təəccülüntifa menfəatin tez əldə eləyəcək menfət deyilən nə desə onu tez əldə eləyəcək baxın əksini düşünəndə hədisin tam mənasını başa düşürük əksi budur ki insanın dinlədikləri haram bihudə mənasız olarsa xüsusən qeybət yalan və s. kimi növdən olarsa Mənfəətsiz əli boş bir şey olacaq. Buna insan diqqət etməlidir. Ut uzu neka husnül istima. Vücudu va yaxşılıqları dinləməklə çömək elə, yardım elə. Üçüncü bunu əldən versən islahın əldən gedəcək. Düzəlməyin əldən gedəcək. Həyat budur. Nəyə qulağasın mən? Allah kəlməsinə, sənə mənəvi təsir qoyacaq hər bir gözəl sözlərə, hikmətli kəlmələrə Bütün bunlara dinlədikcə insanda dinlədikləri beyində düşünülür, düşünülənlər isə birbaşa ruha təsir eləyir. Ümumiyyətlə insan ruhsuz yaşaya bilməz. Ruha işgəncə eləmək olmaz. Xüsusilə də qeybət. Bəzi sözləri danışırsan, bilirsən. Bəzlərini dinləyirsən, bilirsən. Təcrübənin içərisində dinləmə daha aktivdir. Oxuma yox. Görürsüz dillər təcrübə, ət-təcrubatu fawqə l-ilm. Rəvayətdir bu. Təcrübə elmindən üstündür vəziyyətlərdə. Təcrübənin tərkibində dinləmə var. Boş üzə baxıb sakit dayanmaq yoxdur. Müdrüş bir insandan, onun həyat təcrübəsindən bir stat gətirəndə, bir səhnəsini danışanda, sən onu dinliyirsən, təcrübədə dinləmə var. Əslində dinləyədiyin işlərə daha çox diqqətli olmalısan. Əgər istəyirsənsə mömin olasan, əgər istəyirsənsə vəhyin naldığını anlayasan, bu zaman dinlədiklərinə diqqət elə. qalb və qulaq tam bir-birinə bağlı olan orqanlardır. Biri fizikidir, biri mənəvi orqan sayılır. Bunlar bir-birinə bağlıdır. Ma'və qara qalbun lem yakun lehu uznun vay va'eyə. Bir ürəyin, bir qəlbin, bir ruhun Sağlam dinləyə biləcəyi qulağı yoxdusa, o qəlb ölüdür, daşdır. Görün bizim dinlədiklərimiz əslində bizim həyat tərzimizdir. Bizim dinlədiyimiz nələrsə, bizim xasiyyət və kimliyimizdir. Dir ona diqqətli olacaqsan. Göyməyəcəksən haram şeylər eşitməyə. Və belə-belə olur ki, insanlar həyatında mənəviyyatı itirirlər. Haram cümlələr, haram sözlər, haram musiqilər. Musiqi bu gün dünyamızın, deyə bilərəm ki, ümumiyyətlə cəmiyyətin, xüsusilə də gənc kadrların, gənc təbəqənin bəlasıdır musiqi. Elə insana yaraşmayan cümlələr işlənir orada. Beynə elə pis təsir qoyacaq tərəfləri var onun. Hətta mən oxumuşam bunu ki, İslamın haram dediyi musiqi formaları insanın səhhətinə də zərər vurur. İnsanı depressiyaya sala bilər, insanın bütün əsəb sistemini pozur, insanın bütün orqanına zərərdir. Dur İslam necə? muncuq səpir insanın boynuna dir qulağa asməyin bunlara malə yəhəllu simaə oh, o şey ki sizə haramdır halal deyil onu dinləmək qulağınızı dinləməyinizi ondan təmizleyin odu sizin haqqınız çünki o qiyamət günü onun vasitəsi ilə ruha verdiyiniz əzabın hesabını çəkəcəksiz اِذَا لَمْ يَكُنْ tekun, لَمْ تَكُنْ عَالِمًا نَاطِقًا فَكُنْ Eğer Ecer sen alim olabilmedinse bu hayatta hiç olmasa dinlemeyi, alimi dinlemeyi bacarar, Bacaranlardan ol. Alimin ilmi... Onun elminin də qəbul edici qabı sənin dinləməyindir. Dinlədikcə xasiyyətim olur. Qəbul etdiyim xasiyyətlə həyat xətti qururam. Odur ki, bax gör nə deyirsən. Suyun özünün tərkibində dinləmə qabiliyyəti var. Su adi içdiyimiz suyun özünün tərkibində onun dinləmə bacarığı var. Görürsünüz, bəzi duaları deyirlər ki, suya oxuyun için. Bəzi ayələri oxuyun suya için. Onun dinləmə qabiliyyəti var ona görə. O onu dinlədikcə artıq başqa sudan fərqlənir. Bunu alimlər də tətbiq eləyirlər laboratoriyalarda, nə bilim başqa-başqa yerlərdə. Deyirlər ki, eyni suya birinə yaxşı sözlər deyirik, bismillah deyirik və ya xod başqa cümlələr deyirik. Birinə demirik, ayrı olurlar bunlar. Eyni çeşmədən aldığımız su ayrı olurlar. İnsanın ruhu da budurdur. Görsən nəyə qulaq asırsan. Görsən kimə qulaq asırsan. O dinadillərin səndə hansı təsirləri qoyur? Allah özü deyir ki vəhyinən sizi ayıldıran dediyim kimi vəhyin tərkibində bəşərin dinlənməsi vacibdir. Vəhyi dinləməsən xəbərin olmaz. Bir adam bir ehçamı eşitməsə, eşitməsə bilməz, bilmədikşi təqdirdə eləsə günah olmaz dirsən İslamda deyir ki bir işi görəndə əgər heç doğrudan da bilməmisən, əgər heç xəbərin olmayıbsa o sənə günah yazılmaz. Çünki dinləməy ilə formalaşıran. Ən xüsusi tərəfi isə qeybətdən. Qeybətdən saxlamaq lazımdır insan özünü. Çünki qeybət şeytanlıqdır qeybət namərlikdir. Qeybət arxadan zərbə vurmaqdır. Başqasının haqqında özünün bəyənmədiyi xüsusiyyəti danışmaq, elə bil ona arxadan bıçaqlamaq kimi bir şeydir.